Lənkəranda qan donduran qətil. Anamı da çağının vurmağa başladı. Evində cəsədi tapılan yaşlı qadını kim öldürüb? Bunun üçün ya manyak olmalsan, ya əqli qüsurlu olmalsan, ya da narkotik vasitələrin təsiri altında hərəkət eləməlisən. İlk dəfə olaraq narkomaniya qurbanı olan gəncin öz dilindən şok etiraflar eşidəcəksiniz. Geroin eləmişəm, metadon kristal eləmişəm, kokain eləmişəm. Üzə onlara pulum olmurdu, kokos patı deyilən bir şeylər var ki, onları istifadə edirəm. Danışan gizli qonağın ağla sığmaz həyatı hər kəsi dəhşətə gətirəcək. Evdə bağlayıblar da, mən evi yandırmışam. Bağlayıblar, qırmışam, qaçmışam. Mənim o istifadə istəyim gəldi, mən heç cür qarşımı kəsə bilməyiblər. O maskasını çıxaracaq mı? ...2017-ci ilin iyun ayının 20-sindən 21-inə keçən gecə. Saat 1 radələrində Lənkəran rayonu Liman şəhəri Bağrov küçəsindəki 32 nömrəli evin otaqlarından birində Nəcəfova İlahə Təvəkkül qızı və onun anası Nəcəfova Arifə Əsəd qızı alqan içində ölümlə mübarizə aparırdı. Huşsuz vəziyyətdə döşəmədə qalan anasına nisbətən İlahə son gücünü toplayıb qapıya tərəf sürünür və qonşuları köməyə çağırır. Onun fikri yan otaqda gizlənən 11 yaşlı oğlu Fəriddə olsa da, telefonla Şirinquyu kəndində yaşayan qardaşı Vüsala və öz iş yoldaşlarından birinə zəng eləyə bilir. Bundan sonra onun taqəti qalmır və İlahə yenidən yerə yıxılır. Evdə başqa heç kim yaşamadığı üçün, kimsəsiz qadınları bu hala salanın kim olduğu hələ ki müəmma olaraq qalırdı. Həmin gecə bu evdə nə baş verib axı? Hadisədən bir neçə saat sonra Arifə Nəcəfova aldığı bıçaq zərbələrindən yaranan daxili və xarici qanaxmadan dünyasını dəyişir. Onun qızı İlahəni isə həkimlər xilas eləyə bilirlər. Səsküyə yığışan qonşular evdə ana və balanın qan içində olduğunu görsələr də əslində nə baş verdiyini anlamırlar. Amma bu evdə cinayət törədildiyi danılmaz faktı. Çünki sakit və mehriban həyat tərzi sürən ana və balanın bir-birini ölümcül vəziyyətə salması inandırıcı deyil. Amma həyatda hər şey ola bilir. O gecənin qaranlıq qalan məqamlarına yalnız sağ qalan İlahə Nəcəfova aydınlıq gətirə bilər. Özünüz haqqında məlumat verin və hadisənin necə baş verdiyini danışın. Adım İlahə. 6 ildir Liman şəhərindəki marketdə xadimə işləyirdim. Hər gün 3 dəfə marketə gedib təmizləyib gəlirdim. Gecə yarısı evə gəlirdim. Bir oğlunuz var? Hə, adı Fərid. Atası sizinlə yaşayır? Xeyr, boşanmışam. Nə vaxt? 2004-də ailə qurduq, 2005-də boşandıq. Ailədə olanda harada yaşayırdınız? Bakıda. Aydındır. Hadisə necə baş verdi? Mən bu haqda danışmaq istəmirəm. Yadıma düşəndə pis oluram. Sizi yaxşı başa düşürəm. Ancaq həqiqətin üzə çıxması üçün danışmalısınız. Şikayəti də özünüz vermişsiniz. Fərid yatmışdı, anam da o bir otaqda televizora, seriala baxırdı. Mən də bu bir otaqda telefonla iqra oynayırdım. Davam edin. Bir də başımı qaldım, gördüm yanımda bir oğlan, cavan bir oğlan dayanıb. Siz onu tanıdınız? Yox. Bəlkə əvvələr haradasa görmüşsünüz, nəsə müdaqişəniz olub? Tanımadığım bir insanla necə davam ola bilər, amma marketin qarşısında ona oxşar birini görmüşdüm. O sizə demədi ki, nə istəyir? Bəs ondan siz heç nə soruşmadınız? İmkan verdi ki, istədim qalxan, yəni əlində balaca bıçaqla məni vurmağa başladı. İstədim qoymayam, mümkün olmadı ayağa qalxmağa. Qışqırmadınız da? Deyəsən qışqırdım, sonra anam gəldi. Ananız gələndən sonra nə baş verdi? Anam gördü ki, bu qansız məni öldürmək istəyir. Anamı da bıçaqla vurmağa başladı.
Mənə dedi ki, qapını örtürəm, qapını açsan sizi də öldürəcəm. Evdən bir əşya və ya pul aparmadı? Yox, sözünü deyib, çıxıb getdi. Sizin kiməsə böyük məbləğdə borcunuz yoxdur? Yox, xırda xırış borcumuz olub, ondakı qaytarmışıq. Bəlkə kiminləsə düşmənçiliyiniz var? Biz sakit adamlarıq, heç kəsinlə düşmənçiliyimiz olmayıb. Həmin gün işdən qayıdanda siz kimsə təqib etməyib və yaxud evin ətrafında tanıdığınız, tanımadığınız kimsə görməmişsiniz? Nə dalımıza düşən olub, nə də evin qabağında tanıdığım yaxud da tanımalıqım bir olmayıb. Ya İlahə Nəcəfova bildiyi hər şeyi danışmırdı, istintaqdan nəyisə gizlədirdi. Ya da İlahəni qorxuda da bilərdilər. O kimisə qorumaq da istəyə bilərdi. Prokurorluğun müstəntiqi əlbəttə ki, bütün bunları yoxlayacaqdı. Amma ölümdən dönən zərər çəkənin istintaqı aldatması üçün tutarlı səbəblər olmalıdır. İnandırıcı deyildi. Deməli, daha bir maraqlı və qeyri-adi cinayətlə üz-üzə qalmışıq. Axı kim durduğu yerdə tanımadığı bir evə daxil olar? Tanımadığı insanları qəddarcasına öldürər, yaralayar. Bunun üçün ya manyak olmalsan, ya əqli qüsurlu olmalsan, ya da narkotik vasitələrin təsiri altında hərəkət eləməlisən. Narkomaniya ağ ölümdür və bugün cəmiyyətin, bəşəriyyətin ən böyük problemlərindən biri də narkomaniyadır. Və bugün narkotikdən əziyyət çəkən insanlar, həm burada oğlanlar var, həm qızlar var, orta yaşlı da var, yaşlı insanlar da var və bugün narkotiklərin çeşidləri də artıb. Və bu prosesdə qorunmağın ən mühüm məqamı fərd olaraq hər birimiz bundan uzaq dayanmağımızdır. Çünki müasir narkotik vasitələrin təsir mexanizmi ağır psixiatrik pozuntuların təsir mexanizmi ilə demək olar ki, eynidir. Narkomaniya şəxsiyyətin transformasiyasına ən çox təsir göstərən bir məqamdır. Yəni, narkotikdən asılı olan, narkotik maddələrdən istifadə edən insanlar zaman keçdikcə onların şəxsiyyəti parçalanır. Yəni, bunlar həm borclanmaq, həm ailədə problem yaratmaq və zaman keçdikcə ətrafları da böyüyür və bu sonu gətirib cinayətə çıxarır. Cinayət hadisəsinə çıxarır. Çünki zaman keçdikcə narkotikdən istifadə edən insanlar iş qabiliyyətini itirirlər. İşləyə bilmirlər, çalışa bilmirlər və nəticədə qeyd etdiyim kimi ailə, ətraf üçün problem yaradırlar. Və bu da ən sonda bunların cinayəti törətməsinə gətirib çıxarır. Narkotiklərin müalicəsi prosesində də burada həm fiziki asıllıq var, həm psixoloji asıllıq var. Fiziki asıllığın aradan götürülməsində narkoloq, psixiatr dəstəyindən istifadə olunur. Psixoloji asıllığın götürülməsində də şübhəsiz bu işlərə psixoloqlar cəlb olunur. Və bir faktı mən xüsusən qeyd edə bilərəm ki, bugün cəmiyyətimizdə narkotikdən azad olan kifayət qədər gənc və yeniyetmələr var. Hansı ki, onlar bir vaxt narkotikdən istifadə ediblər, indi artıq uzun müddət narkotikdən istifadə eləmirlər və artıq, belə deyək də, iş qabiliyyətlərini də bərpa ediblər, işləyirlər, çalışırlar, ailələr də yerindədir. Və bəzən belə bir, belə deyək də, təşviqat işi aparılır ki, narkotikdən geri dönüş yoxdur. Narkotikdən geri dönüş var. Yetər ki, insanda istək olsun, iradə olsun və ona doğru dəstək verənlər olsun. Belə hallarda bu cür insanlar bundan qurtula bilirlər. Əksi təqdirdə biz gördüyümüz kimi həmin narkotik vasitələrdən istifadə edən insanları həm ünsiyyəti dəyişir, həm davranışı dəyişir, həm ətrafa münasibəti dəyişir və ən sonda da bunlar cinayət hadisəsini törədirlər. Ya birbaşa törədir və yaxud da biz görürük ki, iştirakçı kimi bu prosesdə aktiv iştirak edirlər. Yəni də deyirəm, cəmiyyət olaraq biz özümüzü qorumalı, yaxınlarımızı qorumalıyıq. Çünki çox olub onlarla ünsiyyət prosesində ən böyük arzun nədir? Ən böyük arzun bundan uzaq durmaqdır. Hara dönmək istəyərsən, həyatımın hansı dönəminə
narkotik hayatımda olmayan bir döneme kayıtmak istiyorum. Çünkü bu prosesde biz görürük ki ne kadar ki maddiyat var, onlar özlerini, öz şahsiyetlerini koruyup saklayabilirler. Ve maddiyat artık tükenenden sonra problemler daha da büyümeye başlıyor. Bakının Xəzər rayonu Buzovna qəsəbəsində oğurluq etdiyinə görə Cəfərov Niyaməddin Orucuoğlu axtarışa verilir. O 2017-ci ilin iyun ayında axtarışdan qaçmaq üçün Bakıdan uzaqlaşmaq qərarına gəlir. O bu haqda dostu Əsgərov Əziz Zeybulluoğluna danışır. Onlar bir müddətdir ki dostlar. Dostluqlarının möhkəmliyi isə narkotikdən asılıdır. Hər ikisi narkomandır. Əziz dostunu bu qərarından yayındırmaq istəyir. O əvvəlcə arası zəng eləyir, kimlənsə çılğın şəkildə danışır, sonra telefonu söndürüb, əlini dostunun çiyninə qoyub, deyir ki, hər şey yaxşıdır. Bütün bunların Lənkəranda baş vermiş cinayətlə nə əlaqəsi ola bilər? Özdə 2017-ci ilin iyun ayının 18-də Niyaməddin dostu Əzizə bildirir ki, axtarışdayam. Həmin ayın 25-də isə Əziz Buzovnada yaşadığı evdən çıxarkən polislər tərəfindən həbs olunur. Qəribədir. Oğurluq edən Niyaməddindir, amma Əzizi həbs edirlər. Bəlkə bütün bunlar haqqında Niyaməddin özü danışsın. Hadisənin olduğu kimi heç bir detal bırakmadan danışın. Oğurluq etmişdim. Axtarışdaydım. Əzizə dedim ki, gizlənməliyim. İstəyirəm Gəncəyə gedim. O da mənə dedi ki, ora getmək lazım deyil. Mən həll edəcəyim. Necə həll etmək istəyirdi? O mənə dedi ki, elə bir yerə gedəcək ki, həm gizlənəcəksən, həm də bolluqca kokosumuz, şüşəmiz olacaq. Sadalanız narkotik vasitələr necə istifadə edirdiniz? Damarımıza vururdu. Əzizin planı nə idi? Hara getdiniz? Əziz Ziyadlı dostuna zəng etdi. Ona vəziyyəti danışdı. O da dedi ki, həll edərik, gəlin. Biz də ayın 18-i getdik. Hara getdiniz? Lənkərana. Orada nə baş verdi? Harada qalırdınız? Nə ilə dumanırdınız? Əzizin Ziyadlı dostunun bir-iki dostu ilə görüşdük. Yalnız ən çox onun sahibidir. Bizə evi o tapdı, narkotiki də o gətirirdi. Sahibin soyadı nə idi? Nəhmətov sahib Muqdatoğlu? Deyəsən, hə. Liman şəhərində Üzümçülük qəsəbəsində boş bir ev var idi. Ora apardı bizi. Pulsuz gətirirdi narkotikləri? Yox, pulu ilə. Əzizin 300 manat pulu var idi. 151, 50 də 1, verdi onu. Sonra? Pul qutardı. Əziz mənim telefonumla atasına zəng etdi. O da sahibin adına 150 manat pul göndərdi postla. Bakıya nə vaxt qayıtdınız? İyunun 22-si. Lənkəranda olduğunuz müddətdə həmişə bir yerdə idiniz? Həmişə. Bir dəfə sahiblə getdilər narkotik dalıyca. Tez qayıdıb gəldilər ki, yoxdur. Dəqiq yadınızdadır ki, bir yerdə olmuşsa həmişə? Biz həmişə hallı olurdu. Bilmirəm, bəlkə də harasa gedib, mənim xəbərim olmayı. Amma onun Lənkəranda başqa tanışı ya qohumu yox idi. Sanki məsələ aydınlaşır. Amma hələ də qaranlıq qalan məqamlar var. Niyaməddinlə Əziz Liman şəhərində 4 gün olub. İlahə və Arifə Nəcəfovaların başına gələn o qorxunç hadisə də həmin 4 gündən birində baş verib. Niyaməddin deyir ki, Əziz həmişə onun yanında olub. Cəmi bir dəfə, qısa müddətə narkotik almaq üçün gedib və tez geri qayıdıb. Həm də Əzizlə İlahənin və yaxud da mərhumə Arifə Nəcəfovanın heç bir qohumluq və tanışlıq əlaqəsi olmayıb. Bəlkə cinayəti törədən elə Niyaməddin özüdür.
Amma? Amma odur ki, bu zovnada həbs olunan Əziz, Lənkəran rayon polis idarəsində məkdaşlarına təhvil verilib və o, Lənkəranda tanınmaq üçün İlahəyə göstərilib. İlahə o dəqiqə və qəti şəkildə evlərinə girən adamın Əziz olduğunu bildirib. Tanımadığın insanların evinə niyə baskın edəsən axı? Axı niyə? Məsələ burasındadır ki, evdə narkotik vasitə qəbul etdikdən sonra sahib Əzizi küçəyə çağırır və onunla söhbət edir. Onlar bu söhbəti Niyaməddindən və yanlarında olan digər dostlarından gizlədirlər. Sahib deyir ki, burada İlahə adında bir qadın var. Əvvəllər onunla alver edirmiş. Hətta pul müqabilində yaxınlıqları da olub. İndi isə İlahə ondan bütün əlaqəni kəsib. Sahib Əzizdən xahiş eləyir ki, İlahəni qorxutsun. Məcbur eləsin ki, ondan yenə də görüşsün. Mübahisə etməyə, konflikt yaratmağa meyilli olan Əziz də razılaşır və deyir ki, İlahəni elə qorxudacaq ki, o bir də sahibdən ayrılmayacaq. O buna macəra üçünmü razılaşıb, yoxsa özünü sahibə borclu bilir, onu öyrənməyə çalışaq. Narkotika heç bir halda maddiyat çatdırmaq olmur. Bu prosesdə nə qədər maddi durum yaxşı da olsa, bu narkotik alüçiliyinin qarşısını ala bilmir. Çünki bunun geci tezi iflas olmaqdır, müflis olmaqdır. Ona görə də biz orta məktəblərdən başlayaraq bu istiqamətdə mariflənmə işini aparmalıyıq və bundan əziyyət çəkən insanlara dəstək olmaq istiqamətində işlər aparmalıyıq. Belə olan təqdirdə biz cəmiyyətimizi bu baladan qurtara bilərik. Çünki narkotikdən istifadə edən kifayət qədər insanlar var ki, onların zamanında yaxşı işi də olub, yaxşı ailəsi də olub, yaxşı bir ailədən də çıxıblar. Ancaq görürük ki, hansısa bir çevrəyə düşüb və o çevrənin təsiri altında bir müddətdən sonra bu asıllığın qurbanına çevriliblər. Yəni, onların, yəni də deyirəm, içərisində kifayət qədər öz zamanında, öz dövründə hörməti, sözü keçər bir insanlar olublar. Yəni, bunlar mövqeyləri olan, sözləri olan insanlar olublar ki, artıq narkotik istifadə edəndən sonra, bir müddətdən sonra bunlar özlərini cəmiyyətdə tapa bilməyiblər. Və bir qisim narkotik istifadəçiləri də heç kimə sirr deyil ki, yüksək doza narkotikdən istifadə edərək həyatını sonlandırırlar. Ümumiyyətlə, maddi durumu yaxşı olan narkotik istifadəçiləri özlərini müəyyən qədər qoruyub saxlaya bilirlər. Ancaq buna da uzun müddət maddiyyat tab gətirmir. Yəni, bunun maddiyyatı təmin eləmək çətin olur. Və bir də var ki, misal üçün, müəyyən psixoaktiv maddələrdən, narkotik vasitələrdən istifadə edən insanlar ki, hansı ki, onların maddi durumları o qədər də yüksək olmur. Ancaq onlar qazandıqları ilə müqayisədə fikirləşir ki, bu narkotikin qiyməti elə də baha deyil, mən hər zaman buna pul çatdıracağam, bunu alıb həyatıma rəng atacağam. Ancaq bir şeyə əmin olmaq lazımdır. Narkotik bir müddətdən sonra insanın iş qabiliyyətinin itirməsinə gətirib çıxarır. Bu insanları bir müddətdən sonra işləyə bilmirlər. Çalışdıqları müəssisədə, iş yerində problemlər yaşayırlar. Ona görə də narkotikin istifadəsində maddiyyatı uzun müddət qoruyub saxlamaq çətin olur və bunun fonunda başqa bir şey. Axı, insanın özünün psixikasında dəyişikliklər baş verir. Problemlər yaşanmağa başlayır, sayıqlama başlayır, gözə görünmələr başlayır. Ünsiyyət qurmaqda çətinlik çəkirlər, evdən çölə çıxmırlar, daha çox ev mühitində olurlar. Yəni, onların sosial aktivliyi də azalır. Yəni, bütün hallarda, istər imkanlı olsun, istər imkansız olsun, narkotik varsa, imkanlını da bir müddətdən sonra imkansız vəziyyətə gətirib çıxaracaq.
narkomaniya qurbanı olan gəncin öz dilindən şok etirafları eşidəcəksiniz. Geroin eləmişəm, metadon kristal eləmişəm, kokain eləmişəm. Üzə onlara pulum olmurdu, kokos patı deyilən bir şeylər var ki, onları istifadə edirəm. Danışan gizli qonağın ağla sığmaz həyatı hər kəsi dəhşətə gətirəcək. Evdə bağlayıblar da, mən evi yandırmışam. Bağlayıblar, qırmışam, qaçmışam. Mənim o istifadə istəyim gəldi, mən heç cür qarşımı kəsə bilməyiblər. O maskasını çıxaracaq mı? Narkomaniya qurbanı olan gəncin öz dilindən şok etirafları eşidəcəksiniz. Geroin eləmişəm, metadon kristal eləmişəm, kokain eləmişəm. Üzə onlara pulum olmurdu, kokos patı deyilən bir şeylər var ki, onları istifadə edirəm. Danışan gizli qonağın ağla sığmaz həyatı hər kəsi dəhşətə gətirəcək. Evdə bağlayıblar da, mən evi yandırmışam. Bağlayıblar, qırmışam, qaçmışam. Mənim o istifadə istəyim gəldi, mən heç cür qarşımı kəsə bilməyiblər. O maskasını çıxaracaq mı? Əziz gecə vaxtı İlahəgilin evinə yaxınlaşır. Əlində gətirdiyi göy rəngli köynəyi cırır, bir hissəsini əlinə dolayır ki, bıçağa əlinin izi düşməsin. Köynəyin qalan hissəsini də o biri qoluna dolayır. Evdə üzünü örtmək üçün. O, hündür olmayan hasardan aşıb həyətə girir. Evə yaxınlaşır və qapını rahatlıqla açıb içəri keçir. Bir otaqda işıq yanır və televizorun sayrışan işıqları hiss olunur. O biri otaq qaranlıq. Üçüncü otaqda da işıq var. Əziz üçüncü otağa girir və asta-asta masa arxasında oturub telefonda oyun oynayan İlahəyə yaxınlaşır. İlahə qəflətən başını qaldırıb əziz. Həmin an Əziz narkotik vasitənin təsirində olur. Onunla İlahənin ifadələrində bəzi uyğunsuzluqlar var. İlhamə Nəcəfovun evinə niyə girmisiniz? Pul qurtarmışdı. Uşaqlar dedi, burada bir ailə var, ana-bala. Evdə kişi yoxdur, balaca bir oğlan var. O qadınların yaxşı pulu olmalıdır. Girib qorxutsan, ala bilərsən. Kimdir o dediyiniz uşaqlar? Kim təklif etmişdi bunu sizə? Yadımda deyim. Amma istintaqa məlumdur ki, sizə o təklifi sahib Nəhmətov verib. Kim deyir bunu? Burada sualları mən verəm. Hər şey olduğu kimi danışın ki, işinizə köməkliyə edə bilək. Pul lazım idi. Sahib sizdən xahiş edib ki, onu İlahə Nəcəfovla barışdırasınız. İlahəni qorxutma yoluyla. Siz də sahibin xahişini yerinə yetirməklə bərabər, ola bilsin ki, düşünmüsünüz ki, həmin evdən qızıl əşyaları və yaxud pul oğrayasınız. Özümdə olmamışam. Heç kimi də öldürmək istəməmişəm. Amma buna baxmayaraq iki köməksiz qadını qətlə yetirmək istəmişsiniz. Birini xüsus amansızcasına öldürmüşsünüz, digərinə isə ölümcül zərbələr yetirmişsiniz. Qızına dedim, səsini çıxartma, söz deyib gedəcəm. Qışqırdı. Anası gəldi əlində qalın taxtayla başladı məni vurmağa. Özümü qorumaq üçün vurdum onu. Əvvəla belə olmayıb, nağıl danışmayın. Siz İlahə xanımı heç danışmağa imkan verməmişsiniz. Ona bıçaqla xəsarətlər yetirmişsiniz. Səsə ayılan anası gəlib əlləri ilə sizi tutmaq istəyib. Siz isə yaşlı qadını itəliyib, onu da bıçaqlamışsınız. Özümdə olmamışam. Əməlli yadımda deyil. Hər bir halda siz gecə yarı o evə girəndə belə, sizi həmin qadınlar tutub vursaydılar belə qorxudan, siz onlara bıçaq zərbəsi xəsarət yetirməyə bilərdiniz. Arifə Nəcəfovanın əlində heç bir alət olmayıb. Bunu onun qızı da təsdiqləyir. İstintaq da axtarış zamanı belə formada əşya tapmayıb evdən. Yadımda yaxşı qalmayıb. Siz quldurluq etmişsiniz və evinə girdiyi şəxsi öldürmüşsünüz. Bununla siz Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 120.2.4, 122.11, 29, 120.2.7, 120.2.11 və 181.3.3-cü maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətmişsiniz. Heç olmasa peşmansan? Bəli, çox peşmanım. Hadisələrin gedişatı onu göstərir ki, Əziz və Niyaməddin. Eləcə də onların ətrafında olan şəxslər
Demək olar ki, bütün o 4 gün ərzində narkotik vasitələrin təsiri altında olurlar. Bu vəziyyətdə olan insan nə desəz eləyə bilər. Ən dəhşətlisi isə odur ki, sonradan etdiklərini hətta xatırlamaz da. Cinayət törədənin, qanun pozanın, səhv edənin, xətası olanın, hər kəsin bir hekayəsi, bəlkə də bir həqiqət olur. Niyə gəldim bu yola? Niyə bu hərəkəti etdim? Niyə kiminsə təsirinə belə tez düşdüm? Bu kimi suallar fiziki yaxud da mənəvi fərq eləmir. Cəzasını çəkən hər kəsin özünə verdiyi sualların bir qismidir. Cinayət və cəzada bugündən etibarən peşman olan, həyatını yenidən yaşamaq istəyən, cəmiyyətə qayıtmağı arzulayan hər kəs danışa bilər. Aramıza qayıtmaq istəyən hər kəsə qapımız açıqdır. Etiraf publikasında. Narkomaniyanın qurbanı olmuş, peşmanlıq çəkən və həyatının acı həqiqətlərindən ilk dəfə bizə danışacağı gizli qonağın şok etiraflarını birazdan izləyəcəksiniz. O maskasını çıxaracaq. İlk dəfə mən yüngül narkotiklə başladım. Uşaq yaşda, 15-16 yaşım var idi. Mən onu birinci dəfə istifadə edəndə mənə çox xoş olmuşdu. Mən özümü hamıdan fərqli bilirdim. Prosto bunun bir xəstəliyi olduğunu bilmirdim də. Mən nəyə başlayırdımsa, həmişə onu davamlı edirdim də. Məndə qaz olub, tormuz olmuyor. Məsəl üçün, asılı olmayan dostlarım olub ki, o bir dəfə, məsəl üçün, içki içir, bir dəfə yüngül narkotik edir və davam eləmir. Mən amma tanış olandan sonra həmişə axıra kimi istifadə edirdim. Bir müddət keçəndən sonra, ağır narkotiklə tanış olandan sonra fikirləşirdim ki, bu mənim üçün ən gözəl olandır. Həyatımda mənə lazım olanı tapmışam. Məsəl üçün, narkotik bizim həyatımızda 3 sür olur da. Narkotik dost, narkotik düşmən, narkotik sahibkar. Narkotik mənlə dost olan vaxtlarda mən, məsəl üçün, bir dəfə istifadə edirdim, 1 ay, 2 ay istifadə eləmirdim, 3 gün istifadə edirdim, 5 ay istifadə eləmirdim. Məsəl üçün, evdə nəsə problem olanda mən evdəkiləri bəhanə edib gedib istifadə edirdim. Onlarla aramda münaqişə yarananda başlayırdım onun, bütün günahları onların üstünə atmağa və rahat özümə icazə verib gedib təzədən istifadə edirdim. Çünki mən bilmirdim də, məsəl üçün, asılı insan. Prosto mən fikirləşirdim ki, kayf edirəm. Mənim pulum var, mən narkoman deyiləm. Kimlər ki, məsəl üçün, də pulu yoxdur, kimdənsə pul alır, borc edir, mənim işim var, gücüm var, maşınım var, ürəyim necə istəyir, elə də yaşayıram. Onun üçün hər hansı bir reallıqla mən yaşamaq istəmirdim. Məsəl üçün, əzizimi itirdim, gedim istifadə edeyim. Dostumu itirdim, gedim istifadə edeyim. Qızla ayrıldım, gedim istifadə edeyim. Amma bugünkü, məsəl üçün, mən proqramla tanış olandan sonra, 2 ildən çox proqramla tanış olmuşam. Ondan sonra mənə öyrədilənlərlə başa düşdüm ki, problem mənim reallıqdan qaçmalı deyil, problem mənim asıllığımdandır. Bugünkü, məsəl üçün, hər hansı bir problemlər olanda, mən onu narkotiksiz yaşamağı bacarım. Necə? Çünki bilirəm ki, mən, belə deyək də, dostumu itirmişəm, məsəl üçün, qızdan ayrılmışam, işimi itirmişəm, maşınımı itirmişəm, mənim hər hansı bir narkotik maddədən istifadə eləməyəm, mənim təzinə onları özümə qaytarmağımla nəticələnmir də. Prosto reallıqdan 5 dəqiqə, 10 dəqiqə qaçırsan, təzinə eyni yerə qayıdırsan. İlk dəfə ağır narkotik həyatımda biraz problemlər oldu. Mənim çoxdan tanıdığım dostum var idi. Prosto uşaqlıqdan tanıdığım da bilirdim istifadədədir. Məndən pul istəyirdi, verirdim. Bunun da istifadəçi olduğumu bilirdim. Neçə dəfələrlə bunun özü mənə təklif eləmişdi. Mən həmişə buna yuxarıdan aşağı baxırdım ki, sən narkomansan. Bu vaxt gəldi, mənim həyatımda problem oldu. Mən özüm bunu axtardım, tapdım. Pul verdim ki, mənə narkotik istifadə, ağır narkotik istifadə eləmək istəyirəm. Bu da sevə-sevə mənim işimi gördü. Çünki onda pul olmurdu, mənim ürəyim nə qədər istəyirdi, pulum olurdu. Onun da istifadə elədiyi qədərini alırdım. Ondan sonra başladı məndə sistematik. Yəni, sistematik odur ki, hər gün istifadə. Geroin eləmişəm, metadon kristal eləmişəm, kokain eləmişəm. Son vaxtlar onlara pulum olmurdu. Kokos patı deyilən bir şeylər var ki, onları istifadə edirdim. Bugünkü gündə mənim üçün pivə belə narkotikdir, araq belə narkotikdir. Bunların heç birini istifadə eləmirəm. İlk başlarda asan idi. İşim vardı, yaxşı pul qazanırdım.
Mənim üçün gözü görünmür də, günə 500 dollar, 1000 dollar xərcləmək çox fərq eləmir. Mənəviyyat baxımından mənim emosionalım bərbat vəziyyətində idi. Mən cəmiyyət içində çıxa bilmirdim, insanlardan qaçırdım. Biosferam dağılmışdı, yəni özümə acı bir güzgüdə baxmağa qorxurdum. Bütün otaqdan güzgüləri çıxarmışdım. Güzgüyə 43-44 kilo çəkim var idi. İnsanlardan qaçırdım, ailəmdən qaçırdım. Mən kim ki kömək eləmək istəyir insan, mən onları hamısını düşmən gördüm, onlardan uzaqlaşırdım. İstifadə edirdim, ayrılırdım ki, bilmədiyim yerlərə gedib çıxmışam, bura necə gəlmişəm, necə olub, heç bir yadıma gəlmirdi. Belə deyim də, onlar belə bir təcrübəsi olmaq üçün çaşbaş qalmışdı. Nə deyirdim, eləyirdilər ki, tək bir dənə qutarım. Onda gəlirdim, məsəl üçün də, bugün istifadə eləmək istəyirəm, pulum qutarıb, evdəkilərə yalan danışırdım ki, füsusən, mən sabahdan qutarıram, mən filan işte, pul verin, mənim borcum var, bunları ödeyim, gəlib otururam evdə qutarım. Sevinə-sevinə verirdim, amma mən təzindən qeyin istifadə edirdim. Axıra ki, mənimlə mübarizə aparırdılar. Çünki heç bir valideyn istəməz övladı. Ya xəstəxanada, ya balinsada, ya türmədə olsun. Pul tapmayanda o həddə çatmamışdım da, maşınlarım var idi. Başlamışdım satmağa mısın? Özümün dükkanından qalan mallarım var idi. Onları çox dəyərindən çox aşağı satırdım. 10 minlik malı məsəl üçün 1000 manata, 500 manata, 2000 manata satırdım. Tək ki, narkot qəlb edildim. Belə dərs çıxartdım ki, mənim həyatımda pis təcrübə kimi oldu. Ki, mən evdə bağlayıblar da, mən evi yandırmışam. Bağlayıblar, qırmışam, qaçmışam. Mənim o istifadə istəyim gəldə, mən heç cür qarşımı kəsə bilməyiblər. Valideyn nəzarəti mümkünsüzdür. Çünki o istifadə istəyi gələndə, ağrılar gələndə, neyinirsən, elə saxlaya bilmərsən. Bir növ narkotiklə rahatlıq tapmırdım. Sadəcə, mənim dost olan, ilk onunla tanışdığımda, prosto elə bilirdim, istifadə edirdim, bütün reallıqdan uzaqlaşırdım da, elə bilirdim, bütün problemlərim həll olunub. Onun təsiri gedəndən sonra təzdən nə necədirsə həmişə eyni yerində qalır. Sadəcə mən reallıqdan uzaqlaşırdım, dumanlanırdım. Amma bugünkü gündə problem dolanda, həyatımın nəsə qaydasında qeydiməyəndə mənə ehtiyac deyil də narkotik maddənə istifadə edirəm. Məsəl üçün, belə bir şey deyim də, məsəl üçün, deyək, kimsə xərçəng xəstəliyinə tutulub. O gedib, mən fikirləşirdim ki, əvvəllər, məsələn, mən xərçəng olsam, ölənə kimi narkotik eləyir. Amma bugünkü də sağlam tərəfdən bilirəm ki, məsələn, xəstəlik tapmışsansa, onun sağlam yolu nədir, müalicəsini eləyirsən, kömək istəyirsən. Bugünkü də elə davranıram. Bir neçə il keçəndən sonra artıq mən onu dayandıra bilmirdim. Özüm də istəyirdim dayanmaq, dayana bilmirdim. Bir-iki dəfə detoksda olmuşam. Detoksda oldu ki, yəni bədən ağrılarının götürülməsi. Müalicə almışam, çıxandan sonra yenidən mən istifadəyə qayıtmışam. Çünki mənim sağalmaq üçün əlimdə olan gücüm yox idi. Mənim bədən ağrılarımı götürürdülər. Prosto mənə sağlam həyata qayıtmağın köməyini vermirdilər. Həyatımda finansı, maddi çox şeylər itirmişəm. Maşınlarımı itirmişəm. Öz şəxsi biznesim olub onları itirmişəm. Amma onların heç birinə heyfsizlənmirəm də. Mən narkotik istifadəsini dayandırmışamsa, bunlar hamısı qaydasına düşəndə. Əsas, bugün üçün Allaha şükür edirəm ki, heç bir narkotik maddə mənə lazımdır. Amma mən əvvəllər tezdən yuxudan durmaq üçün gecədən hazırlayıb narkotiki saxlayırdım ki, mən tezdən yuxudan duranda istifadə edeyim ki, yerimdən qalxa bilim. Ətrafında mənim həmişə valideynlərim, yaxın dostlarım olub. Mən nə qədər istəyirlər mənim narkotikdən dayandırsınlar. Onlar mənim dostum yox, mən onları düşmənim kimi görürdüm. Mənim narkotik istifadəmi qabağıma sərhəd çəkənə mən düşmənim bilirdim və uzaqlaşırdım mənim insanlardan. İlk dəfə aldığım narkotikə 100 dollar pul vermişdim. Bu məndə bir 10-15 gün getdi də. Ondan sonra dozam qalxmışdı. Günə 500 dollar, 600 dollar, 900 dollar kimi narkotikə pul verirdim. Həm özüm üçün, həm də o aldırdığım insan üçün istifadəsinə qədər alırdım. Amma vaxt keçəndən sonra həmin istifadə elədiyim narkotik almaq pulum yox, çatdıra bilmirdim. İşdən də çıxmışdım, çünki elədiyim narkotiklərə görə işləyə bilmirdim. Rə keçmişdim daha ucuz olan narkotiklərə. Günə 30 manat, 50 manat, 100 manat, 200 manat bu civarda pulum çıxırdı son 2 il. Maşınlarım gedib, işimi gedib, bazara bilmirəm, istəsəm də qutara bilmirəm. Onda 3-4 cür narkotik almışdım, hamısını qarışdırıb eləmişdim, ölmək istəyirdim, prosto onda da Allah saxladı, ölmədim. Dünyada milyonlarla insan
bugün üçün proqramın şotuna ayaq qalır. Amma mən əvvəl fikirləşirdim ki, həmçisə gedəcəm, lomkam var. Lomkadan çıxdım, sağalır. Amma bugün üçün mən proqramı həyatımda tətbiq edirəm. Mən elmimi mükəmməlləşdirirəm, nələrsə öyrənirəm və özümü qıraqdan görə bilirəm. Harada nə səhvlər elədim. Məsəl üçün, harada tənbəllik elədim, harada özbaşınalıq elədim, harada məsuliyyətsizlik elədim. Bunları aradan qaldırıram, bunları eləmirəm. Üzərimə nə düşürsə, onları eləyirəm. Bugün üçün valideynimin yanında valideyn kimi, övlad kimi məsuliyyətimi yerinə yetirirəm. Qardaşımın yanında qardaşım kimi, cəmiyyətdə bir yaxşı işçi kimi, insanlara kömək olmağa çalışıram, biliyimi bölüşürəm. Bugün üçün bunlardan həzz alıram, bunlarla yaşamağa çalışıram. İndi izləyəcəyiniz istintaq hərəkətinin operativ çəkilişində gələn həftə tanış olacağınız cinayət işinin səbəbkarını görəcəksiniz. Ailə məişət zəminində ondan ayrılan hamilə həyat yoldaşına çox saylı bıçağı zərbələrə indirən şəxs istintaqa nələr danışacaq? Hamilə qadının və bətnindəki körpənin həyatını xilas etmək mümkün olacaqmı? Akstafadan Bakıya uzanan cinayət işi. Gələn həftə cinayət və cəzada. Təqsirləndirilən şəxs Şamil Abdullayev artıq hadisə yerindəyik. Buyurun, baş vermiş hadisəni olduğu kimi danışın və göstərin. Gəldim, gələn günün burada durdum, burada qarşılaşdıq, mən yedim, gəldim. Aramla göstər. Məhəllədə idi, belə gəldi, rastlaşdıq, mən də burdayım. Yandıq, burada soğudak elədik. Məhəllədə tarla gəldi sən? Yox, bu hissədən gəldi. Bu yandı gəldi. Gəldik, burada rastlaşdıq. Kimlər? Anan qohumdan, qohumun kəmində gəldi. Burada soğudak elədik, kim nə yaxşı gəldi sən, nə yaxşı gəldi. Qohumunuzun adı nədir? Qasım. Boşu, söhbət edədik, qoymadı. Bir mikrofon etsəyə girin. Yollaşım, bir söhbət edin. Yəni, dedi, Diyan girdi içəri. Qasım artıq sizi burada gözləyirdi. Bəli, burada idi, qapını aldım, eşit içəri. Siz ilk dəfə idi görüşürdünüz Qasımla? Bəli. Sonra keçdi istəri. Göstər. Keç. Qasımla birlikdə keçdi siz? Bəli, bəli. Qasım buralarda gəlmişdi. Başqa kimsə olmuşdur mu? Yox, yox. Qaynatam idi, mən gəldim, getdi istəri. Qaynatanız oldu? Yalnız. Bəli. Qaynatam dedi ki, uşağı da gətirim, göstərim sənə. Çıxdı bura, o uşağı gətirdi. Mən dedim, mənə yollaşım lazımdır. Tək söhbət eləmək üçün. Mən baxım olmadım. Yoldaşım, bunu üzvürüz. Yandı söhbət elədi, onun üçün telefon maraqlandı. Dedim ki, buna haqqı sağladı. Yəni, belə elə. Özüm bilərəm, əzəb eləyərəm. Yaxşı bilərəm. Burada da yanmışdı. Kesti bu yana. Gəldi ilə bura. Gördüm. O dedim ki, sıfır bu. Bəli, sonra dedim, çox şu, sən gəlmirsən da, mən hələ reynəmi xəyat edirsən. Güldü mənə, öpüşüm, əzəb edirəm, yaxşı edirəm, çıx get, atasını çağırıq, elə o müddə çıxartdım, götürdüm, elə çıxartdım. Necə vurdun, göstər. Necə, hansı istiqamətdə dayanmışsınız? Mən burada dayanmışdım, bu burada dayanmışdım. Götürdüm, elə çağırdım. Buradan götürdüm. Onu üstə oturdum, hələ minə düşdüm, minə dedim. Üzə dayanmışdınız. Hə. Neçə zərbə endirdin? Neçə xəsarət etdin? 3-4 belə yanımdadır. Nə qədər vurmuşum, onu bilmirəm. Sonra bıçağı harada, hara? Sonra heç bir şey çıxdım buradan. Göstər para. Buna aldım. Yəqin çorardan götürürsün. İştirakçılardan başqa sual olan var mı? Sual var.
Bir resmi götürdü sövünü Atılbayvan atası. Atılbay Basif Aslanoğlu bildirmişdi ki, siz sevineyi Xızır getirəndən sonra kaçmaq istəyərkən, onunla göz görmüşsünüz, qarşı-qarşıya gəlmişsiniz. Mənim deyil, burada mənim olmuşsunuz. Çıxanda bıçakla elini Xızır getirmişsiniz. Yok, yok, mənim ona yaxınlamışım. Mən elə burada olmamın, çıxdım işte. Çıxanda siz onunla göz görmüşsünüz. Necə? Çıxanda siz... Yok, o plakan idi. Televizora duran yer var. O orada, yok, xeyir, mən ona Xızır getirmişim. Mən elə burada olmamın, çıxdım işte. Fəsarət yetirərkən yanınızda kimsə olmuşdum? Yox, tək, yollaşım mən. Sonra mən çıxarkən həyətdə idim, içərdən qışqırıq səsləri var içərdə. Belə, mənə çıxdım, çarpıladım, çıxdım. Başqa sual olan var? O, dindirmə zamanı deyiniz, otağa daxil olan şəxsi görəndən sonra siz otaqdan çıxmışsınız, o şəxs kim idi? Hansı şəxs? Dindirmədə ifadəmizdə var idi ki, biz xanım daxil oldu otağa. O, mən hadisə olan gün, o yoldaşımı bilirsin. Yəni o daxil olandan sonra, o, sən qaçdın. O, çıxdı işə sonra içəri girdi. Yo, sən nə zaman qaçdın otaqda? Mən kim daxil olandı? Heç kim, qaynatan idi işte, qapın ağzını. Vurdum, onlar baldızımla yoldaşım bilirsin içərdəyim. Vurdum, çıxdım, heç kim yoxdur, tək idi. Vurdum, çıxdım. Qaynatam getdi içəri. Mən bunun işi çıxdım. Qeyd edirsiniz ki, Qasım artıq sizi burada gözləyirdi. Hansı səbəbdən gözləyirdi Qasım? Heç bir şey. Onu gətirmişdim ki, mən bu yoldaşımla barışaram. Hamilədir. Uşağım da var qarşıda. Kömək eləsin mənə avtobazalıca da kimi. Beşimə düşmədə, belə bir şey. Hə, gəldik. O uşaq, onun heç bir şey yox. Çünki gözlədi, o da ağlayırdı ki, sən neyin oyandı? Hadisə törətdikdən sonra Qasımla birlikdə getdiniz. Hə, bəli, getdik. Avtobusun indik. Dediyiniz kimi, Qasım'ın məlumatı oldu hadisə barədə. Deyirsən, belə bir əmərdə. Bəli, bildi. Necə bildi? Dibinə qışqırıqdı. Nə oldu? Heç nə, ona burada heç nə demədi. Getdik, qışqırıq səslərdi. Mənə yolda dedik ki, nə oldu, neyindir? Verdilər, nə qışqırıqdı? Dedim, heç nə, hadisə törətmişəm. Bəs bıçağı tut. Burada ağlayırdı ki. Kənara tutulayan zaman Qasım əlinizdə bıçağı görməmişdi. Yox, burada attım. Bu Qasım aradaydı həmin zaman. Mən çıxanda Qasım buradaydı qapının altında, eşdə. Mən çıxdım. Elə qaçdım bıçağı. Dedim, gəl, gəl. Nə qışqırıqdı dedi. Oyan bu yan. Həyəcanlandı qorxdu da. Möhkəm qışqırıqdı içəndə. Çıxı vurdum. Qasımdan başqa hadisə barədə kiməsə məlumat vermişsən? Yox. Bununla da təqsirləndirilən şəxs Abdullayev Şamil Şahmaroğlu ifadəsinin yerində yoxlaması istintaq hərəkəti başa çatdı. Hər bir insan yaxşılığı da, pisliyi də özü qazanır. Əməllərimizə fikir verməliyik ki, nə özümüzə, nə də ətrafımızdakı insanlara zərər verməyik. Bunun üçün ilk növbədə başımız ayıq, düşüncəmiz təmiz olmalıdır. Gələn həftə yenə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır.